Yay vaxtıydı. Biz gəlmişdik Rayagilin evinə. Amma Şəmkirə. Salam əleyküm. Salam, salam. Necəsiz? Xoş gəlmisiz. Çox sağ olun. Kür qəsəbəsinə gəlmişdik Şəmkirə. Bəli. Bu dəfə isə gəl keçik qardaşlarım. Bu dəfə Bakıya gəldik. Binədir də bura. Bəli. Xoş gəldiniz. Burada da ev eşiyi eləmişsən maşallah. Bəli, çox sağ olun. Hələ təzə siz gələsiniz. Necəsiz, nə var, nə yox? Çox sağ olun, var olasınız. Buranı nə vaxtdan əmələ gətirmişsən belə? Bir xeyl olar. Hə? Bura nədir belə o tərəf? Oralar bağdır, bağçadır, nə həyətdir belə. Hə? Bəli. Həkim sizinlə də məşğulsa raya. Yox, burada yox, biz Şəmkirdə baxırıq o işə. Bax, bax, göğərçinlərinə bax bunun. Bəh, bəh, bəh. Toyuq cücə, qəşək. Şəmkiri bura gətirmişsən. Amma düşər düşməz var ha, göğərçin deyir. Hər evdə bizə düşür. Sizə düşür. Bizdə nəsillikcə bu xoşumuz gəlir. Toyuq cücəsi də var rayanın. Qəşəng. Elə bir ki kənddir də. Kəndçilikdə nazar, nətər olmalıdır və biz dinimizi, donumuzu, ondan sonra adətimizi dəyişəsi deyilik ki, elə nətər varıq eləyik. Evdə neçə uşaqsınız siz? Biz 4 uşaq. Qardaşım bax. 4 deməyim əslində, qoy belə deyim. İndi birdən yadıma düşdü. Baxar yenə məndən inciyər, mənim bacılarım, qardaşlarım. Mənim atamın 2 ailəsi olur da, bilmirəm. Biz açıqlamışıqmı onu, yoxsa indiyənə kimi məncə yox. 4 birindən? O vaxt xalq ulduzunda mən müsahibə verəndə, birinciliyə çıxanda. Mənim Aksafada bacılarım, qardaşlarım var. İkisi dünyasını dəyişib, ikisi Allah... 4 oradan, 4 oradan. Bəli, 8 uşaq. O məndən inciyib küsmüşdü. Atan sağdır. Bəlkə neçə il məni dindirmədi Bülbül bacım. Xeyr, atam çoxdan rəhmətə gedib, biz körpə olanda. Dedi ki, inansız zəng elədi, ağladı, məni də neçə il dindirmədi. Dedi ki, o kişinin birinci balaları biz olmuşuq. Birinci olar olur. Bəli, birinci ailəsindən olan. Bəli. Dedi, biz olmuşuq, sən həmişə deyirsən ki, biz 4 evladıq. Niyə demirsən ki, 8 bacı qardaşıq? Düz deyir. Salamlayıram. Ananız da bu yaxınlarda rəhmətə getdi. Bir də salamlayıram. Bəli. Allah rəhmət eləsin. Neçə yaşında? Ölən əz rəhmət. 70 yox idi. Heç 70 yox idi. Hə, 69 yaşında. 12 dövrə qədər imiş. Hə, inanırsınız siz deyəndə ki, mən gəlim, Ayzavru yenə çəkim. Elə üzr istəyirəm efir qarşısında biz izləyənlərdən də, evladım da bilirsiniz də bir qızım var. O da, onu da o saxlamışdı Ayzavru. İnanırsınız qız hönkür-hönkür oturdu, ağladı. Mən də özünə qoşdu, ağladıq. Deyir, mən nə deyim, nə müsahibə verim, deyim, deyəcəm ki, kaş ki, o gəlişiniz olaydı, nənəm sağ olaydı. İndi mən də deyirəm, nə bilim, Allah bütün dünyasını dəyişən valideynlərə rəhmət eləsin. Kövrəlmə, gəl. Hə. Gəl evimizə qonaq gəlmişik. Kaş ki, elə olaydı. Eybi yoxdur. Kövrəlmə, gəlmişik evimizə, qonaqlarımız gələcək, Raya. Xoş gəlmişsiniz. Bakıda da bina evin də var, ha? Bəli. Şəhərdə də evim var. Elə 20 yanvarda elə yaxınlıq bütün televiziyalara, orada da yaxınlıq. İlin çox ayını burada olursunuz, ha, Raya? Demək olar ki, çox ay deyəndə, bu sezon olanda artıq mən Şəmkirdə oluram. Heç Şəmkirdə də olamıram axır vaxtlar. Moskva, Peter, nə bilim, də maşallah. Şəmkirlilər harada var, biz istəyənlər bir Şəmkirlilər yox. Harada var dünyanın hansı bölgəsində, yəni Rusiyanın. Mən oradayam, heç buralarda tapılmıram maşallah. Keçik evə. Gör, neçə dənə bu şey qoşublar? 1, 2, 3, 4. Biz eləyəmik. 5, 6, 7, 8, 9, 10 paralar yandırır. Gə görüm. Hər yer, mən xoşlarım hər yer. Bu qızındır. Bəli. Maşallah, maşallah. Necəsiz? Yaxşamınızdır. Bab balacaydı. Biz gələndə neçə yaşım var idi? Haradasa ikinci sinifdə oxuyardım. Neçəni sinifdə oxuyursunuz? İndi 11-ci sinifdəyəm artıq. Necəsiz, nə var mı? Adınız necə idi? Səbinə. Səbinə. Gəl görüm ayrı-ayar, gəl. Nə edirsən, qızın üçün edirsən. Bir dənə övladın var da. Getsin qızın bir qəşən çay gətsin anasına, bir də qonağa. Get, gətir. O aqsaqqal kimdir? O mənim bibim oldu, atanəzindir. Demək olar ki, Zaur, mən hələ heç insta girməmişdim Bakıda. Bu
mənə nəinki bir bu oğlu, elə mən deyərdim, atam mən xoş buna tapşırıb. Xoş gəlmişsiniz. O vaxt yerdə yataqda xəstə olanda, əyləş, yerdə yataqda xəstə olanda deyib ki, bəs mən sənə əmanət eləyirəm, kızım. Sən de oradan əyləş, kızım. Hə, əmanət eləyirəm Rayan sənə, onu sənə tapşırım, sən de Allah. Elə o vaxt bu vaxt, yəni çox əziyyətimi çəkib. Ta bayaq danışıram Zaurla, bizim bəli rejissorumuzla. Deyirəm ki, yəni o vaxtı hələ onda ASTV-də hərəm-hərəm belə uşaq-muşaq qoymurdular axı çıxsın. ASTV-dən belə, Vüqar Əhmədin verilişlərindən belə studiyalar, səs yazmalar, hamısını mən aparıb gətirirdi. Aparıb gətirirdi mən gecə gün. Yəni elə olurdu ki, gecə saat elə olurdu, 1, 2, 3 biz gəlirdi evə çıxırdıq zapislərdən, çəkilişlərdən. Yəni, elə əziyyətimi çəkən bir insan olub. Adınız necədir? Tofiq. Tofiq müəllim, nə işlə məşğulsunuz? Ticarətlə, yüngül. Ticarətlə məşğul olun, sağ olun, var olun, xoş gəlsin. Rayanın deməli düşürsünüz nəyi? Mən Rayanın birisi oğluya, bu da mənim daim qızıdır. Halal, halal daim qızıdır, hə. Allah rəhmət eləsin, daim o vaxt rəhmətə getməmişdən xəstə idi. Özü dediyi ki, bəyək kimi təkrar olmasın. 9-11 yaşı olardı. Onu mənə əməliyyat elədi. Mən də əlimdən gələni elədim. Halal xoş olsun, daim qızı. Sırada anası dünyasını dəyişdi. Bəli, anasını yaşadı. İndi ümumiyyətlə, lap tək qalıb. İndi dəstək lazımdır. Tək deyil, indi də tək deyil. Gələ deyirəm, heç bir şeyə asılı yoxdur. Yəni, səmimiyyətlə, təmiz ürəklə özü də bilir ki, biz onun qulluğunda hazırıq. Dalında da durmuşuq. Arxasında siz varsınız. Arxasında da durmuşuq, heç bir problemi yoxdur. İnşallah qız hara verəcək institut olaraq? Bizə gözləyirəm. Mən 3-cü qrupam. İnşallah. Bu il qutarmısınız ha? Yox, qutarırım. Az qaldı. Hadi, bu il artıq institut dərs, sənət verəcəksən. Aha, birinci imtihanımı verdim. Buraxılış imtihanı. Necə oldu, necə oldu? Hələ cavablar çıxmıyor ama... Təxmini özünüz bilirsən. Yəqin ki, yaxşı olar. Hara vermək istəyirsiniz? Qismət olsa inşallah. Hüquq. Nə olsa. Hüquq. Nənəm hüquqşünas istəyirdi. İnşallah ki, yerinə yetirərəm. Olmasa da qismət. İnşallah olar. Niyə elə ümitsizsiz? İnşallah olar. Ananızın hansı mahnısı xoşunuza gəlir? Sizin Azərbaycan. Bilirsən ki, efirdə onu tez-tez oxu, ana. Təzə çıxan həyatın mahnısını xoşlayıram. Qulaq asıram arada. Arada. Kimə pərəstiş edirsən? Azərbaycanlı müğənnilərindən. Sevdiyim Azərbaycanlı müğənnilərini deyirik. Bəli, bəli, bəli. Anaya baxma, anaya himzimlə baxma. Eyüb Yaqubov sevirəm. Aha, sonra? Müğənnilərindən. Hikmət Aslanov. Çox qulaq asmıram Azərbaycanlıları. Yəni, sevdiklərim bulardır. Bəs xaricilərdən? Xaricilərdən türklərə qulaq asıram. İngiliz arada. Türklərdən kimi sevirsiniz? Demin olar ki, hamısını. Raya, istəyərdin bir dənə oğlum olaydı. Qızım var. Ay, nə bilim, da elə sual versən, bilmem oğlum. Övladında övlad oğlan olaraq. Nə deyim indi mən? Biraz yaxşı çıxmıyor. Niyə? Yəni, qız köçəri quşdur, ona görə deyirəm. Çıxıb gedəcək, yoxsa qoymayacaqsınız? Valla, elə qız var ki, odur mənim özüm. Düzdür deyirlər, qız köçər quşdu, amma mən razı deyiləm o sözlə. Mən son nəfəsində kimi anamın yanında oldum. Bəli, elə qızlar da var. Bəli, yəni halal-halal deyir o heyvəsi olsun, bizdə belə deyirlər. Amma niyə istəməzdim ki, üzr istəyirəm məndən böyükdür, bizim böyüğümüzdür. Amma ki, oğul da, qız da gərəklidir hər bir valideynə də yanı. Gələcək üçün. Gələcək üçün. Bəli. Nə eləmirsən qızın üçün, bax bu dəqiqə. Nə eləmirsən onun üçün eləmirsən. Bəlkə də izləyənlər, bəlkə də sözümü yanlış anlayarlar. Mən əslində istəməzdim o haqda danışım. Amma rast ki, sual verirsiniz, deyim. Hər bir şey. Hər bir şərait qurmuşsunuz. Bəli. Yetəri qədər evləri, mən demirəm evi. Evləri var. Ondan sonra şey deyirik də, biz nətər deyim mən sizə, obyekt deyirik. Obyektlər var. Bəli. Vay, vay, vay. Ondan sonra, nə bilim, yaxşıdan yamandan maşınımız var. Hamı istəyər ki, Raya kimi bir qaynanası olsun. Eləmi? Vallahi. İnşallah. Yenə istəməz. Amma yaxşı oğul çıxsın qarşımıza. Amin Allah. Allah hamının balasını xoşbaxt eləsin. Mənim də bir dənədir də, gözümüzün ağı qarası bir dənə evladdır. Görək.
O özünün ağlı olsa her şey yaxşı olar. Bəli. Yəni bu həyatda hamı her şeyi öz ağlı ilə əldə eləyir. Düzdür, şans da lazımdır insana. Amma ağıl çox önəmlidir. Bəs harada deyirsən ki, mənki gətirmədi? Ailə həyatında gətirmədi. Niyə? Gətirmədi də. Yəni müğənni idin ona görə, ha? Belə külfətli ailə sevən olmuşam. Qohum canlı olmuşsan, gedər, gələr. Çox olsun, belə ailə külfət olsun da, bilirsiniz. Hamısı da ola, əyləşəndə süfrə arxasında elə çatmasın. O desin, mənə çatmadı, bu desin, mənə çatmadı. Bax, belə... Qaynana ilə yaşamısınız? Hə, yaşamışam. Neçə il? Çox yox, 2 il. 2 ildən sonra dedi ki, müğənnisən ona görə... Yox, ona görə olmadı. Ona görə olmadı, səbəbləri oldu. Başınızda səbəbləri oldu. Səbəbləri bilirsiniz nətəri. Deyirlər ki, o başqa-başqa dünyanın adamları. Hamı eyni bu dünyanın insanlarıyıq hamımız. Amma ki, zaur, bilirsiniz, xasiyyət var da, xarakter. Uyğun gəlmədi. O uyğun gəlməyəndə heç nə düz getmir. Amma bax, evim var, eşiyim var, ailəm var, övladın yəni var. Bir tərəfdən biraz yarımçılıqlıq yoxdur mu? Təbii ki, var. Təbii ki, var. Elə hər şeydə biri elə o demək deyil. Qohum, əqraba, qardaş, bacı, hamısı özü üçün. Əlbəttə, hamısı sağ olsun öz evində. Bacı da, qardaş da, Allah, hamısının canını sağlasın. Dözənməzdin raya? Necə? Axıra qədər dözənməzdin mi ailəni dağıtmamaq üçün? Olardı. Əslində, son bu, mən sizə deyim, qız böyüyəndən sonra dedim ki, kaş. Kaşkilər çoxdur ümumiyyətlə mənim həyatımda. Atasını, atan görüb elcisən yoxsa icazə vermir anan? İcazə verir, amma mən istəmirəm. Neçə yaşın var idi? 16. Neçə yaşındaydı atanı görüb? 2 yaşım var. Sifəti, şəkili belə var? Hə, tanıyıram. Özü deyil mi? Özü ilə bilə eləşib burada, valla. Toyda məclisdə, yəni bir hansı mərasimdə görüb eləyirsiniz? Heç rastlaşmamışıq, heç. Bəlkə də mən bir dəfə olub görmüşəm, o da o toya yəqin ki, dəvət alıbmış. Mən gördüm onu, qardaşımdır mənim, özür istəyirəm, yanı sürücüm. Neçə illərdir bir yerdə, 52 yaşı var onda. Dedi, mən də gördüm. Gərək, bax, Rayanın dediyindən bir qənaətə gəlmək olar, bir fikrə gəlmək olar ki, ailəni dağıtmaq lazım deyil. Hər şey dözüb, axıra qədər... İmkan daxilində, yanı. Çünki bu uşaq böyüyəndə ona elçi gələn olacaq, sonra bunun hansı bir çətin vəziyyətində olacaq. Elə həmin elə məqamlarda yoxsa. Lazım olur ata. Elə indi həmin o etapları keçirik biz, o qapı döyülürük. Başlayıb artıq. Bəli. O özü xoşlanmır, o haqda danışmağım. İnşallah, yaxşısı bir gələr, qismət olar, qapınızı döyər. Bibi, bibi, can, bibi, can sənə qurban, bibi. Kimi haliyirsən? Həna yaxın telinə. Olan sancalan bibi, mənim gözəl bibi. Sana ay bibi, gəl öpüm üzümdən. Sağ olun. Necəsiz? Yaxşı, sağ olun. Bir dənə bibim qalıb. Allah qəbul sizlərə. Raya böyüründədir, əla şad oluram mən Allah, hər səsini eşidəndə. Gəlib baş çəkirmi hərdən sizə, yoxsa? Nə deyirin, deyirin, gələndə belə danışacağım, deyirin, xoş gəlibsən, sağ olun. Xoş gəlibsiniz. Sən tanıtınız, sənin səfanı da gətirmişsiniz, mən özümdə elə səfayam. Səfanı da gətirmiş. Bu qardaşımın arvının maması mənə padırq olub, bir yerdə böyümüşük Allah, qonşu olmuşum, bir evdə böyümüşük, görəndə çox şad oluram, nətərini, fərəhəmizdir. Vaxt tapıb gələ bilirmi? Ayda, ildə bir dəfə gəlir. Gəlir, pastayəni gəlir, bizi anır, yox, sağ olsun, pastayəni gəlir. Bu atanızın bacısı da doğma bibindir. Qardaşım da klavir çalanlıydı, özü şeir yazırdı, oxuyurdu. Yaşı da klarnet çalıb. Atamı deyir, qardaşını. Elə ondan qaldı da, oxumaq buna. Qardaşınızın neçə övladı var? Övladı neçə, valla yaddaşında etib. 10. Çox. 10? Və 8 deyirdin sən? 8-si rəhmətə gedib. Hə, neçəsi orada? Birinci həyat yoldaşına neçə? 4 dənə, elə bil, 5 dənə orada, 5 dənə burada. Sizdən də rəhmətə gedən olur? Qardaşın bacın? Bacın. Gül xanım. Allah qalanlara can sağlığı versin. Allah can sağlığı versin sizə. Bir nəvəm də qazidir,
Allah ömür versin. 4 tane medalla geldi. Bravo. Bravo. Ne cür deyim böyle, ben de fərhlənirəm da. Baxın bunlara. Yemeği bibi pişirib, yemeği yoxsa? Bibi göstəriş verib, gəlinlərimiz pişirib. Ne pişirmişsiniz? Menüde ne var bibi? Menüde ne var? Aş var. Dolma var. Süfrələrimizin bəzəyi, aş, dolma. Her şey var. Her şey var. Kazan aşı deyilir. Kazan aşı deyilir. Kazan aşı verəcəkdir sizə. Baxın da, lazım deyil. Biraz sonra qonaqlarımız da gələcək dəyərli dostlar. Çəkilişdən sonra yiyərik. İnşallah. Rayanın ocağında bugün də musiqi səsi eşidildi. Və xoş gəlmişik Raya. Şəmkirə yox, biniyə. Necəsiz? Xoş gəlmişsiniz. Ürək çox sağ olun, var olun. Hər şey bugünlər çox ürəyimdir. Belə istədiyiz bu cürə sənətkarları. Onlar da hamısı sevə-sevə gəldilər. Çox sağ olsunlar. Mən təşəkkür edirəm hər birinə ayrı-ayrıqda. Nəmədi müəllim başda olmaqla, Hikmət müəllim, Mənzurə xanım, Elşad müəllim. Hər şey gözəldir. C vitamini də buradadır. Mən demişəm də bu kişiyə. B hansıdır? B vitamini. Elə hamısı B vitaminidir. B vitaminidir. A vitamini. Mən deyəm. Deysən? Hə, sən kalsisən, yox kalsi. Xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Nəmədi müəllim, xoş gəlmişsiniz. Kef əhvalınız necədir, gözəl sənətkarımız? Çox sağ olun, çox sağ olun. Təklifə görə təşəkkür edirəm. Mənə deyəndə ki, bir xanım var, Raya xanım. O istəyir. O istəyir ki, mən orada evində olum onun. Mən mahnılarımda oxuyur, sənətimə də qiymət verir. Və bu qonaqları da görəndə mən nə qədər sevindim ki, sağ ol ki, doğrudan da gözəl qonaqlar çağırsan, əsl sənət adamları dəvət eləmişsin. Onsuz sən bilirsən sənət adamları. Kim-kimdən dəvət eləmək? Kim-kimdir, bəli, dəvət eləmək. Məsləhətləşdik bir yerdə. Etik normaların gözləyən bir adamsa. Bir də bu yeni il ərəfəsində belə bu Novruz bayramı qeyd etdik, gözəl oldu. Gözəl oldu. Yazı da sevirsiz, payızı da, qışı da. Hər ayın öz gözəlliyi var. Hər fəsində öz gözəlliyi var. Nəmədi müəllim çox belə səmimi bir insandır. Deyib gülməyi, zarafatı var. Bayaq efirdən öncə danışdıq, güldük nə qədər. Allah ömür versin. Allah sizə can sağlığı versin. Zahir, bu, yox, bu zarafat zat, mən ciddilik var nə qədər. O heç. Sənət adamların arasında özü boğasa. O lazım deyil. Sonra, yəni, biraz ayıb olar, düz gəlməz. Biz hamımız bir sahənin adamları. Təbii ki. Təbii, bu sferada olan insanlar. Bəli, Hikmət müəllim də mansın oxudu, Raya xanım. Hikmət birdən birə durdu, mikrofonu götürdü, oxudu. Mən... Qarayevin burada olmasın, ha, nə qədər gözəl. Sənəti illərlə doğrudan da bu ədəbiyyat, mədəniyyət... Elşad müəllim gedəcək, amma sözü söhbəti qalacaq. Musayevə, familiyamız bizim birdir, familiyamız. Necə? Familiyamız birdir bizim, Musayevə. Bəlkə qohumsuz? Familiya birdir, sadəcə olaraq. Xoş gəlmişsiniz, Mənzurə xanım, siz də. Kef əhvalınız yaxşıdır. Çox sağ olun. Mən də Raya xanımın adını eşidən kimi sevə-sevə gəldim. Doğrudan da mən Raya xanımı çox istəyirəm. Özünə dəyər verən xanımdır, hər zaman yerini bilən xanımdır. Onu özü bilmədən mən onu çox istəyirəm. Yəni, Zaur məni yığanda ki, Raya xanımın evinə, hətta binaya gedirik. Dedim, ayda, binaya, dedim, ə, yaxşı. Raya hara çağırsa gələrik. Elşad müəllim, siz də xoş gəlmişsiniz. Çox sağ olun dəvətinizə görə. Raya çox sağ olun. Rayanla elə yaxında bir verilişdə oldu, qonaq olduq. Rayanı çoxdan tanıyırsınız? Bəli, Rayanı mən çoxdan tanıyıram. Şəmkirdə toylarda da olmuşuq bir yerdə. Çox sağ olun dəvətinizə görə. Bu keçən bayramımızda mübarək olsun. Tarıda bayram artıq. Gözəl bayram keçirtdik. Amma yaz da gəldi. Tonqaldan da tullandıq. Tonqaldan tullandınız o. Neçə dəfə? İki dəfə. Üç dəfə tullanmaq lazımdır. İndi gələn dəfə üç dəfə eləyərəm. Amma tonqal olmayanda bizdə biz diyanda bir dəqiqə. Biz üzəriyi yandırıb evdə üstündən keçirik. O başda fərqdir. Amma mən bir şeydə qeyd edim ki, bugün mən burada olmam dəvət elədiniz. Yəni gəncdir, gənclərə dəstək olmaq. Mən sizin verilişdə baxıram, gəncləri dəvət edirsiniz. Onlara dəstək olursunuz. Bundan gözlər nə qəbul olar? Sizin bu cürə sənətkarın, aqsaqqalımızın burada olmağı ona bir dəstək. Yəni bir dəstək kimi də. Bir dəstəkdir. Sağ olun. Hikmət, sən də xoş gəlmişsən. Ona dəstəkdir, bizim üçün də şərəfdir. Kefin necədir? Çox sağ olun, mən də salamlayıram bütün tamaşaçıları, gözəl heyətimizi, çox gözəl insanlar var burada. Çox şad oldum, Raya xanıma da. Raya xanım da xeyli vaxtdır oxuyan. Raya xanımla bəlkə də bir 25-30 ildir. Raya xanım mənlə mahnı istəyir.
Mən də deyirəm inşallah. Bir dənə mahnı vermişsən, bu da bu. Gəlir, çıxır, yox. Bir, iki dənə mahnı vermişəm. O birisini oxumayıb hələ. Yenə də planda var inşallah. İndi ta söz verib də görə indi necə olur. Ha qardaş, İmişli ilə Şəmkirin arası neçə kilometr? İmişli ilə Kürdəmirin arası 45 kilometrdir. Bir əsrdə ondan mən mahnı ala bilmirəm. Ay yox, nə istəmirsən? Nədir? Mən istəyirəm ki, mənə bir dənə təzə dostlarım hansı yazsa. Köhnə dostun özü yazıb. Amma təzə dostlarımı yaxşı. Özlər səndən musiqi. Zat hamısı məndən. Bax, elə özüm oturub yazaram, deyil sözü. Söz yazam, bilirəm axı, o da hallar. Ha, o da. Mənim gözüm isə yaxşı. Söz məndən. Söz səndən, musiqi məndən. Sənin təzə dostun var ki, qardaş. Niyə yoxdur? Kimdir? O cavan uşaqlarımız təzə dostlarımızdır. Köhnə dostların kimdir? Köhnə dostlarım mənim Hikmət. Ondan sonra Niyamət müəllim mənim böyük qardaşımdır mənim. Yo, dostlarım Cabbar Musayevdir. Aha. Ondan sonra Yusif Mustafayevdir dostumdur. Ondan sonra Lənkəranda Cavad, Firibala dostumuzdur. En böyük köhnə dostum buyur yanımda. Mənzura? 15 ildir biz dostluq eləyirik. Mənzura dostluğu, yani deyir kişi xeylanı. Yo, onun yerinə niyə danışsan sən? Dostluq? Yo, bu dostluqdan danışırıq. Kişi xeylanı ilə fərqi yoxdur. Olar. Yani o dostluqdur buradan. Dostluq. Sən yenə səhv eləyirsən. Yani mən bəli səhv elədim də. Qırmızı çıxır, qırmızı nə çıxır? Sarı nəyinir? Sarı xəbərdarlıqdır. Sarı çıxardı. Sarı yoxdur axı. Ona görə. Hə, hə. Mən salamlayıram efir qarşısında bizi izləyən tamaşaçılarımızı. Hər birinizə də bir daha minnətdaram. Xoş gəlib, səfa gətirmisiniz. Və elə mahnıdan sözdən söhbət düşmüşkən elə onu mən qoyub vurğuluyum. Bu mahnının yazarı təbii ki Hikmət Aslanovdur, bəstəkarı. Sözləri isə bizim əziz dostumuz, əziz qardaşımız özü Şəmkir elin Düyərli kəndindəndir, Düyərli elindəndir, amma o şair deyil. Sadəcə öylə təbii gələndə özü yazır. Özü də Moskvada yaşayır. Bizim Babək qardaşımız. Babək qardaşımız salamlayıram buradan. Və bu arada istərdim Hikmət qardaşımızdan bir gözəl ifa eşidək. Oxusun, qulaq asaq. Yeni ifalarından biridir deyinə görə. Mikrofona danış. Heç bir problem yoxdur. Nə istəsə oxuyacam. Amma Rayx xanım, mənim bir mahnım var, bir-iki aydır işıqızı görüb. Amma heç bir yerdə oxumamışam. Rayx xanım onu mənə xahiş elədi. İstəyirsə oxuyun. Bu mahnın icazə versəz sözlərin müəllifini deyərdim. Gözəl mahnıdır. Bizim respublikamızın əməkdar artisti Xəyyam Kamançı. Doğrudan. Bəli, Xəyyam Məmmədov. Salamlar çatdıram. Buradan Xəyyam da salamlayıram. Kamança Xəyyam. Onun çox gözəl sözləri var. Salamlayıram buradan Xəyyamı da. Musiqi də özün. Musiqi mənimdir. Ay Hikmət, yazırdın, o oxuyurdu, o birisi müğənni oxuyurdu, bu oxuyurdu. Sonradan hansı ağılla, sənə kim dedi, necə oldu oxuma? Olur da. Mikrofona. Olur da, o insana nə vaxtsa ağıl gəlir də insana. Hə, mənim sonraki ağlım. Eşitmə görə Könül Kərimova sizə deyib ki, ay Hikmət, başla oxu. Yox, mən hamı deyirdi ilə. Biz Niyamədin müəllimlə işləmişik bir yerdə, mən musiqiçi kimi çalışmışam. Həmişə oxuyurdum arxadan. Səslər, beklər deyirlər. Bek vokal, bek, vokal, nə bilim, köməkli. Səyyadla. Doğrudan. Bəli, Səyyad da həmişə, Allah rəhmət eləsin. Səyyad müəllim həmişə deyirdi, oxuyurduq həmişə. Belə də, nə bilim. İlk mahnı hansı oldu? Hansı? Oxumağın. Oxumağa başladım sizin verilişlə. Bildim, hansı mahnı? Sən məni şad eləsən, mən də səni şad eləm. Ondan partlayış elədi. Bəli. Odur, budur, neçə ildir? Odur, budur, 13-dən bəri, 11 il. Odur, budur, hadı, budur, 11 il. 11 ildə o başlamısınız. Niyamədin müəllim? 30 ildə etirəm. Mahnılarınızı ham oxuyur. Bəli. Ürəyinizcədir? Hamısı oxuyur da, hər an bir oxumaq tərzi var. Qoy oxusun. Qoy oxusun. Niyamədin Musayev olmayacaq ki. Amma müəlliflik hüququn qorusunlar, qeyd eləsinlər. Adını desinlər. Müğənilər onu qeyd eləsinlər. Söz musiqi kimindir? Bəli. Oxuyurlar, bu biraz hörmətsizlik yanaşır. Bir də hərənin bir oxu tərzi var da. Hamı bir cür oxuya bilməz, hamısı ayrı-ayrı oxuyur. Amma sözləri düz oxusunlar. Arrangement eləyən adam özündən qəmbər qulu işlər görməsin. Uydurmasınlar. Bəli, pozur bütün. Mənim o yadımı, səhv kimi pozur. Niyamədə bəlim. Çətindir, doğru. Niyamədə bəlim. Hansı mahnınızı təzədən istəyirsiniz oxuyasınız? Çoxlarını oxudunuz. Hansı qalıb indi ağlınızda? Çox mahnılarım qalıb, heç oxumamışam. Təzədən istəyirsiniz? Heç oxumamışam, təzə də var. Heç o ümumiyyətlə? Hə, köhnədən də oxuduğum heç oxumamışam. Niyə oxumursunuz bəs o? Vaxt yoxdur, yoxsa nədir? Vaxt yoxdur.
Yox, onları hay deyirəm, bax, gəlim oxuyacağım zarı verilişlər, falan verilişlər. Gəlim oraya, deyirik ki, yox, həmişə sən demişsən ki, yox, o mahnı yox, bu mahnını oxu. Var mı yazısı? Ha? Yazısı var mı? Yazmışsınız mı o mahnıları? Var, yox, yazılı təzə. Ha, təzə. Təzə yox. Təzə Zəngəzur yazmışam. Ha, onu eşitmişik. Ha, sağ ol. Başlayacağım, oxumayalım. Bugün nə oxuyacaqsınız, deməli? Sən Müşfiqin yanında qal. Sənə onu mən gör nə arrenjman eləmişəm ona. Ələkbər Tağıyevindir musiqisi. Aha. Çox hörmətli Zeynəb xanım oxuyub. Amma mən o mahniyə bir yeni nəfəs vermişəm, giriş vermişəm. Sonra başqa cür onu... Neçəsində oxumuşuz bunu ilk dəfə? Nə mən bir 78-ci ildə zətdə oxumuşam. 78-də sonra? Belə yox, 88-ci ildə. Belə 78-də tayıddır. Evet, onun tayıddır. Gəlsin, sözü gedən ifaya yer verək. Hamı, hamı mənimlə. Xal qarşısınız. Bir ki, oxuyalım. Şanlı şöhrətli sənətkarımız Niyamət Bəy. Ay, maşallah, ay, maşallah. Kollektiv şəkildə super oldu. Çox sağ olun. Niyamətin müəllimin mahnısı. Yeni aranjman. Yeni aranjmanda və... Fərqli. Bekə vakalçılar da. Sabahardı yok toyda. Gəlin əyləşin. Gəlin əyləşin. Və dostlar, Raya xanımın evindəyik. Yay idi. Bir 13 il olardı. Yoxsa neçə il olardı? Bir 13 il olardı. Biz gəldik. 9 ildir. 9 il bundan əvvəl. Qızın neçə yaşı var? Qızın artıq 16-17. 17 yaşı var. Biz də gəldik... İkinci sinifdə oxuyanda. İkinci sinifdə oxuyurdum. 2011-2012. Neçə yaşı var? Bəli. Elə mən deyəndə 9 il bundan əvvəl. Bəli. Onda qəşəng qarşıladı Raya bizi orada. Bir gün də qaldıq da, hə? Hə, qaldıq. Kimlər gəlmişdi o vaxtlar evinizə qonaq? Aşıq Əli idi. Aha, Gülüstan Əliyeva. Sahib İbrahimov, yadındadır. Skripkaç Səlim idi dostumuz. Aha. Sonra kim idi, yadımda. Belə bunlar idi, hə, məncə? İndi gör, gözəl. İlləri əvəz edir. Hər bir günümüz bir xatirəyə çevrilir. Bugün Niyamədin müəllimin burada olmağı, Erşad müəllimin, Mənzurə xanımın, Hikmət qardaşımızın olmağı, elə Ayzarın çəkməyi bir xatirəyə çevrilir. Neçə illərdən? Bir də deyəcəm ki, neçə il bundan qabaq çəkmişdik? Deyəcəksən, 20 il bundan qabaq. Mən qocalanda gələcəm. 20 ildə də necə olacaq? Yaşlanacaq. Çox gec gəlmək istəyirsən, zahur. Tez-tez gəl də bizə. Yayda gedər yaxşı Şəmkirə. Mən istəyirəm ki, həm də gəldiyin evə bir də gələsən. Gör neyini bacına. Gör bacın nə. Necə bir. Gör bacın nələr yaradıb gələrsən oraya. Eşad mənim, Kürdəmirə nə vaxt gedək? Yayda. Avqustda Allah qoysun. Avqustda Kürdəmirdə sizi gözləyirəm. Gəlib çıxa bilsiniz. Doğrudan elə istidi. Yox, nə isti olur ki? Kürdəmir deymişdi. İsti olan yerdə olur ki. Eviniz var orada Kürdəmirdə? 58-60. Sən zəni eviniz var orada? Əlbəttə var. Kondisioner qoymuşsunuz evə? Yox, ventilyator qoymuşum. Kondisionerisi indi yaşamaq olar. De Allah haqqı. Allah andoz. Allah qəyə. Durmaq olmaz, ha? Ha, yox, nədən? Elə istidi. Deyirəm, yumurtanı belə vır asfalta pişsin. Üstə də duz tök. Heç nə lazımdır. Duz torpağın özündə var. Torpaqda var. Torpağımız şoraddır. Bu hər şey var. Qulaq az. Bu dədə babadan belə olub Kürdəmir. Valla mən gözümə səndən elə görmüşəm. Məndən qaba bəlkə maroz olub. Bilmirəm. Ola bilər. Qulaq az. İndi olsa iqlim dəyişib. Hansı, mən də ona görə deyirəm, bəlkə iqlim dəyişib. Hansı kənddənsiniz Kürdəmir? Biz Kürdəmir rayonunun Carlı kəndi. Molla kənd, Carlı. O kənd biraz şeydir, belə küləhlidir. Hərdən deyir ki, imişliyəm, gəl Kürdəmiriyəm deyir. Yox, Kürdəmirin kəndi ilə, demə, Molla kəndlə telişli, haradasa 2 kilometrdir. Heç kilometr də deyir bəlkə. Yayda gedirsən Kürdəmirə, yoxsa qışda? Hə, də, bəsinə istirahatə yayda gedərlər də Kürdəmir. Ya ora getmiş, ya da ki, yesin. Erşad müəllim, pulun olsaydı milyonun, orada qəşə bir istirahat mərkəzi açardın mı? Kürdəmirdə. Pılım olsaydı Kürdəmiri təzədən yığdırardım mən. Necə yığdırardın? Ümumiyyətlə o dəmir yolunu oradan çıxartdırıb, biraz Axsuya tərəf eləyərdim ki, biz sən çox maliyyəçilik edirik. Havası ki, dəyişdirə bilməyəsən. Yox, əsas, isti oradan belə gəlir. Ay kişi, qulaq az bir dəyə. Qardaş, Antalya gedirsən, Bodruma gedirsən, Kürdəmir elə elə də, bir dənə qəşəng zona. Bir dənə dəniz yoxdur da. Qardaş, elə onu deyirəm, istirahat mərkəzi yarat bir dənə orada. Hovuzu movuzu, üstü də qəşəng üstü harada. Qəşəng fikir. Yaxşı. Pulu olan yoxdur Kürdəmirlərin. Niyə yoxdur ki? Kürdəmirdə olan sanatoriya heç arada yoxdur. Hansıdır? Molla kənddə bir sanatoriya var. Bu dəqiqədə... Nə sanatoriyası?
Nihamettin yok inanmır bu. Hakkı mənada. Deməli 9000. Hovuz olsun, hovuz. Camaat suya girsin, isinsin, günəş vannası yapılır. Yok belə geçsə elə Nihamettin müəllimdən imişdi Kürdən bir arasında bəlkə birini tikdirək göl. Yok. Keçibi. Nihamettin müəllim şəhərikə girmir. Yok yok. Baxın onun fikirləşəri. Nihamettin müəllim. İmişlinin hansı kəndindənsiniz? Mikrofon götürün zəhmət olmasa. İmişlinin özündən. Özündən siz. Orada 34 kənd var yoxsa ne deyirlər o kəndə? 32 kəndi var. Yo 34 deyirlər. Ne deyirlər ona bayaq? Araçay 32'lər. Araçay bölüb o tay olub bir de bu tay. Aha. 32 kəndidir. Oyda 32'dir bu yanda. Ha, elə elə arazı yığışdırsalar 64 olacaq. 64. Deyib deyib pardansa deyib İmişlər deyib hansı kətdən? Deyib 64'dən. Deyib imişdə 64 var. Ayıbdır. Utanmırsan belə dersen. Deyir valla. Anam o tay 32'dən de. Atam da bu tay 32. Elir 64. Elir 64. Mən 64'dən. Eşət müəllim, eynəyi çıxardın. Yok yok, eynəyi çıxardım. Bu, mən bunu görünüş üçün takmıram. Problem var da. Yo, eynəyi bu kulağım yaxşı eşitmir, bana göre eynəyi takıram. Eynəyi çıxardım, gözə bir mahnı oxuyun deyirəm. Çıxardım oxuyun. Ha. Işıq mani olar, əgər mani olacaqsa gözünə onda çıxardım. Ha yok, mani çelir de ışığı. Işıqları söndürün de, xahiş edin. Işığı söndürün de, her ışığı çəkəcəyik. Yaxşı, elə belə yaxşıdır. Yaxşı. Getdik. Gəlsin. Bravo, bravo, bravo. Çıxıb getdi deyər. Yok. Getmə, gəl oturum. Yok, getmirəm. Bu da Zahidə Günəşin mahnısı da. Samir Güləsi var. Zahidə Günəş oxuyub bunu. Yox, Sam, hə, o da oxuyub, Samir də. Da stolu düz otur, əyri oturaq düz danışaq, düz oturaq əyri oturaq danışaq. Yox. Yox, yox, Samir. Samirin ürəyi açıqdır. Hamıya deyir ki, oxuyun mahnımı. Sən nə oxumusan, gözəl oxumusan. Kimdən mahnı oxumusan, gözəl oxumusan. Profesionaldır ona. Hə. Əşət müəllim məktəbi var. Hardadır məktəb? Harda olub məktəbiniz? Məktəb, Kürdəmirdən ax sonrasında məktəbim vardı. Yana başladı. Raya, Allah sənə də can sağlığı versin. Bu yaxın verişin öncəsi mən xatırladım ananızı. Ananızın adı nə idi? Səfagül. Səfagül. Qərib adlar o. Qəşəng adı var. Bizi gözəl qarşılamışdı o vaxtlar. Bu yaxınlarda eşitdim ki, dünyasını dəyişib. Ölən əriz rəhmət. Allah hamının valideynini. Evdə yəni canını sağ eləsin. Sakkalın olmağı gözəldir. Bəli, bayaq deyir elə. Hara gedirdin qızın yanındaydı. Bəli, ana, anam bəli. Baxırdı evə eşiyə. Mənzirə xam deyir gəlirəm ki, hər şey yer və yerində, hər şey hazır, yeməyim, təmizliyim. Bizdə də elə idi. İndi elə bilirəm ki, təsəvvür eləyin, dağlar uçub yoxdur. Yəni elə elə hiss eləyirik onun yoxluğunu elə həmçinin mən də qızımda. Həmişə belə o da məsləhət verərdim qızım belə eləmə elə elə. Çox ciddi idi mənim anam. Ümumiyyətlə çox belə nətər deyim bizə qarşı hökümlü deməzdim. Yəni ki diqqətli də. Nətər deyim o olmaz, bu olmaz belə onda qadağalar var idi. Bəli, bəli var idi. Mən demirəm ki qorxurduq biz ondan. Yox, hörmət əlaməti olaraq eşidirik. Bir də görsə o desə ki qatıq qaradır. İndi məni izləyir bütün Şəmkir əhli, mənim qonşularım hamısı bilir ki o necə bir xasiyyətdə bir ana idi. Yəni desəydi ki qatıq qara deyirdi qaradı. Yəni elə bizim üçün çox zulüm çəkib hər bir valideyn kimi təbii ki. Amma mən deyərdim ki mənim anam ümumiyyətlə gün görmüyüb bu həyatda. Bizi də elə böyütdük ki, zülümlərlə, zillətlərlə. Bəli, ona görə də o nə deyirdi, deyirdik sən deyən. Bəli, başlayın. Mənzurə xanımın bir gözəl ifasına keçid edəcəyik. Bravo, bravo Mənzurə. Mənzurə xanım gözəl ifasçıdır. O bilirsin hansı, harda, necə oxumaq lazımdır. Allah qəni rəhmət etsin. Məhəbbət müəllimin repertuarından oxuyurdu. Dedim o, Mənzurə bu sənə. Bir dəfə mən YouTube-da axtarış eləyirdim. Mənzurə xanımın birdən Allah qəni rəhmət etsin. İslam Rızayevlə bir dueti gəldi gözümün önümə. Dedim, 100 yox, 1000 qat gözümdə bu xanım qalıqdı. Dedim, afərin, necə gözəl oxumaqların olub. Yəni, afərin, afərin sənə. İndi də mənim mahnım oldu, Hikmətin mahnı. Onu qeyd elə də, mən qeyd. Nihamettin müəllimin mahnısını oxumuşam. Bilirəm, bayaq elə him elədik, dedi ki, Nihamettin müəllim mahnısı, sonra da Hikmət müəllimin mahnısını. Amma o mahnı... Yox, amma onu siz də yaxşı eləməmişsiniz. Onu gərək birinci özünüz oxuyaydı, sonra Nazəni xanım. Nazəni xanım olub, Nazəni xanımdakı salamlayırıq burada. Salamlar çatır, amma özünüz də oxuyun da o mahnını. Sonra özüm oxumamışam. Bir başa Nazan xanıma vermişsiniz. Sonra mən bir mahnı
verdim Seyyada, Allah rahmet eylesin. Benim sevdiğim, hikmet bilir. Benim sevdalı köylüm. Öyle güzel. Okudu onu. Okuyor efendim Seyyad. Çok güzel bir nimet. Benim sevdalı köylüm. Öyle yakışı mahnudur. Sözleri yadındı. Neydi hanım? Telli Pena kızının. Telli Hanım güzel yazır. Mensura Hanım. Bu nəğməni ifa elədi. Mənsura xanım mənim ana laylasıdır. İfa elib, onu da ifa elib. Bəyənir. Yəni, çox gözəl, yaxşı ifa eləmsən. Çox sağ ol. Yavaş-yavaş gəlib Ayzaur verilişinin sonuna çatırıq. Dəyərli sənətkarlar, gözəl insanlar. Bugün gözəl bir qonaqlıq oldu. Raya xanımın ışığına toplaşdıq onun evində. Gözəl bir səsli küylü Ayzaura tamaşa etdiniz. Sonda səbəbkar oxuyacaq. Mən isə sağollaşıram. Görüşmək ümidi ilə deyirəm. Yeah.